Sen benim bu dünyada devletim malım samama. Seher tezden kaynamasan yamandı halim samama. Yanında hazır olaydı kereyle malım samama. Nelveçi'de kaldı kere girdik gelen yok sehere. Durum geldim dükkanlara, durum geldim dükkanlara. Şimdi yatalım samalar, şimdi yatalım samalar. Şimdi yatalım samalar, şimdi yatalım samalar. Sinem der yalımadı, gece gündüz dersin verip, gece gündüz dersin verip. Bir böyün alın samavar, bir böyün alın samavar, bir böyün alın samavar, bir böyün alın samavar. Var olun Efsane Hanım, var olun. Şimdi görek. Bu samavar bizim yüzümüze ağ eləyəcək mi? İnşallah. İnşallah ki, yaxşı olar. Sadın səsi olan yerdə, belə gözəl ifa olan yerdə. Çayımız da dadlı olar samavarımızda. Yoxsa son söz bənddə deyildiyi kimi gedib bir böyüyün alacaq bəlkə. İnşallah. İndi Allah eləsin bu kiçiyi yüzümüzü ağ eləsin. Heç böyüyünə də möhtac olmayaq. İndi biz başlayaq. Sadın səsinlə qaynayan samavar təbii ki, çox gözəl olacaq. İnşallah, inşallah. Bəh, bəh, bəh. Bəli, çayımız artıq hazırdır. Kəhli otu, pır rəngi çay. Bəli, bəli, bəli. Dağların qoxusu gəlir Əfsanə xanım kəhli otundan. İnşallah, hayır. İnşallah sizə. Gedək. Göyçə mahalında da. Göyçə mahalında. Kəlbəcər mahalında. Bəh, kəhli otunun qoxusuna bax. Kəndin hər nemətdən yenə var payı. Qayanın kək otu, dağın qar payı. Uzanıb yatdığım çəmən, çarpayı. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Hər yan cənnət olar, qəşək baxsalar, bağban can yandırsa qəşənk baxsalar. Ay qəşənk həyətlər, qəşək baxsalar, nə yaxşı görüşdük, nə yaxşı yenə. Xəyalım bulut tək burdan ötəndir, soruş saçındakı o dən nədəndir. Yanmayıb qəlbimi yandıran təndir, nə yaxşı görüşdük, nə yaxşı yenə. Bu da yəhərləyib mindiyim bozdaş, kövrəlmə ürəyim, tab gəti tablaş, ömrümün ləzzəti, ay köhnə damdaş, nə yaxşı görüşdü. Nə yaxşı görüşdü, ay əsələ. Bu yalayama cəmbər, meyl edər yarpıza, umaca əmbər, ay quzu otaram balaca əmbər, nə yaxşı görüşdü, nə yaxşı yenə. Bax sizlərlə nə yaxşı görüşdü, nə yaxşı yenə, əziz tamaşaçılar. Bəh, bəh, bəh. Artıq çayımız hazırdır, Əfsanə xanım. Samavar almışam, silənim yoxdur. Bir dərdə düşmüşəm, bilənim yoxdur. Gedərim, gedibdir, gələrim yoxdur. Ayana bu yarım, niyə gəlməz oldu? Açdıca dağlarım, görünməz oldu. Ay ala bu yarım, niyə gəlməz oldu? Aşdıca dağlarım, görünməz oldu. Bəh, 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 bu samvarın çayı ay aşıq əlindir, gör nə gözəl. Bunun səsinə baxın, həqiqətən bir musiqi var ya samvarın səsində, həqiqətən. Bunun çıxdıqsına baxın, çox xoşdur. Allah sizləri var eləsin, Gülnar xanım. Bəh, Əfsanə, mənə lap Respublikamızda və Respublikamızda larından kənardan zəhlər gəlir. İnanın, hətta bəzi insanlar var ki, havaların adını bilmir. Mənə deyir ki, bir dənə könül körpüsü oxu. Mənə deyir, hansı ki, mən orada oxumuşam.
o havanın, o verilişin adıyla havaya müraciət edir. Bir könül körpüsü. Elə sanır ki, havanın adıdır. Yəni, Allah xanıma can sağlığı versin. Amin. Ki, yəni, sazımıza, sözümüzə bu cürə dəstək olur. Hı. İndiyənəcən və yenə də olmaqdadır. Günlər xanım, var olasız ki, siz də bugünlərim. Siz də sağ olun. Günlər xanımın bugünkü adımı məncə daha çox seviləcək. İnşallah. Daha çox baxımlı olacaq. Çünki təbiidir. Ay aşıq ərik bizim hər ikimiz də. Sən dağlar olsan, gözəl mahalımız Kəlbəcərdənsən. Mən də dağlar qızıyam. Allah sizlərə can sağlığı versin. Allah var eləsin. Var olasın. Şükür bu günümüzə ki, Kəlbəcər artıq bizdədir. Şükür. İnşallah Göyçə mahalımız da tezliklə. Amin. Bizim olar Allahın köməkliyi ilə. Cüca Tanrı bizə nəsib eləsin Göyçə mahalında tezliklə. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah şəhidlərimizə rəhmət eləsin. Ordumuz var olsun. Onların sayəsində bu uğuru qazandı. Bəli, bəli. Həqiqətən də. İnşallah. İnşallah tezliklə Göyçə mahalında bir Göyçə gülü aşıq havası. Qüdrətli ordumuzun sayəsində Göyçə mahalında Göyçə gülünü səsləndirəcəyik. Bilənlər bilir, bilməyənlər də bizim də bir tərəfimiz Göyçə mahalından. Bəli, mən bilən anam Göyçəli olmalıdır. Bəli, anam Göyçəlidir. Allah can sağlığı versin birinizə.